salam. Mənə dekabr ayından verdiyi proqnozlarla əlaqədar çox insanlar sual verir ki, sən dekabrda nə hiss edirsən, nə demək istəyirsən? Mən əslində dekabr ayında konkret nə olacağını deməmişəm. İndi onları maraqlı olanlar üçün deyirəm ki, dekabr ayından başlayaraq 2024-cü ilin dünya üzərində 3-cü bölgədə başlayan atışmalar, gərginlikləri biz görəcəyik. Və ha belə də İran üzərində, Qafqaz üzərində 2025-ci ildə, hətta dekabrda mənim ürəyim nəsə olacağını deyilir çoxlu ölkələrdə, dünyada. Yəni, artıq 3-cü dünyanın savaşın olacağını görən bu dekabr ayında günləri biz görəcəyik. Çoxu Qafqazdan, oradan-buradan danışırlar ki, Qafqazda, Qarabağda belə olacaq, elə olacaq, hələ sakitçilik olacaq, dekabrdan biz görməyə başlayacaq, hər nə olacaqsa. Hisslərimdir, yoxlayaq, baxaq.